azərbaycanlı uşaqlarla bağlıdır. Uşaqların əksəriyyəti tədbirlərdə, həkimin qəbulunda olduqda tanımadıqları yad mühitdən narahat olurlar. Bu, əlbəttə ki, normaldır. Əgər uşaq tez-tez demək olar ki, istənilən səbəbdən həyəcan keçirirsə, burada artıq davamlı həyəcan və təşviş vəziyyətindən danışmaq olar. Həyəcanlı uşaqların xarakterik əlamətlər bunlardır. Diqqətini toplamaqda çətinlik çəkir. Verilən istənilən tapşırıq onlarda narahatlıq yaradır. Tapşırığı həll edərkən gərgin olur. Tez-tez gərgin situasiyalardan danışır, adəti üzrə tanış olmayan mühitdə qızarır, adətən əlləri soyuq və tərli olur. Tez-tez qorxulu yuxular gördüklərindən şikayətlənir. Gücü narahatçılıq keçirdikdə iştahları zəif, gec yuxuya gedir, narahat yatır, özünə və gücünə əmin olmur. Adətən göz yaşlarını saxlaya bilmirlər, yeni işə başlamağı sevmirlər, utancaq olur və bir şeylər onlarda qorxu yaradır. Uşaqlarda 5-7 il ərzində bu əlamətlər davamlı müşahidə olunarsa, getdikcə onlar həyəcanlı şəxsiyyət tipinə çevrilə bilərlər. Həyəcan və təşvişə ailədə qeyri-sağlam mühitin olması, vahid tərbiyə xətti olmadan böyüklər tərəfindən ziddiyyətli tələblərin qoyulması, valideynlərin və ailədəki digər uşaqların neqativ münasibətləri, hədə qorxular, yaşıdları ilə ünsiyyət ifsitliyi, böyük intellektual və fiziki yük, psixotravmatik vəziyyətlər səbəb olur. Həyəcanlı uşaqlara rəftar zamanı bir sıra məqamlara diqqət yetirilməlidir. Onları heç kəslə müqayisə etməmək, səbəbini göstərməklə tez-tez əməllərini tərifləmək, özündən arxayın davranış nümunələrini göstərmək, çox az tələblər qoymaq və adıyla müraciət etmək tövsiyə olunur. Həyəcanlı uşaqlarla əsasən 3 istiqamətdə iş aparılır. Birinci, özünə inamın yüksəldilməsi. İkinci, həyəcanlı situasiyalarda konstruktiv davranış üsullarını öyrətmək. Üçüncü, əzələ gərginliyini çıxarmaq. Özünə inamı yüksəltmək üçün 4 və daha çox uşaqdan ibarət qrup şəklində komplement oyun təşkil etmək olar. Uşaqlar əl-ələ verib dairə formasında dayanırlar. Bir nəfər könüllü oyuna başlayır. Özündən sonraki iştirakçıya onun hər hansı üstün cəhətini göstərməklə komplement deyir. Komplimenti qəbul edən şəxs təşəkkür edib özündən sonraki iştirakçıya komplement deyir və beləliklə oyun saat əqrəbi istiqamətində son iştirakçıya qədər bir-birinə komplement etməklə davam edir. Oyunun sonunda iştirakçılar öz his və emosiyalarını bölüşürlər. Yaqub, sən çox qoçaq oğlansan. Təşəkkür edirəm. Nasıl, sən saçların çox gözəldir. Çox təşəkkürlər. Məhəmməd, sən çox xeyirxah oğlansan. Təşəkkür edirəm. Ləma, sən çox gözəl qızsan. Təşəkkür edirəm. Sizə təqdim edəcəyim metodika cəsarətli insan adlanır. Metodikanı icra etmək üçün A4 vərəqi vərəqi karandaşlardan istifadə olunur. Bu tapşırığı başlamazdan əvvəl uşağa sual veririk. Sənin üçün ən güclü, cəsarətli insan hər şeyi bacaran kimdirsə, xahiş edirəm onun şəklini çək və onun haqqında danış. Uşaqlar adətən Ben 10, Superman, Spider-Man kimi şəkillər çəkib, onlar haqqında reallığa uyğun olmayan fantastik şeylər danışmağa başlayırlar. Biz ona suallar veririk. Sən bunu görmüsən, negativ yanaşaraq onu şübhəyə salır. Onlara bunların real olmadığını izah edirik. Fantastik qəhrəmanlar haqqında danışdıqca, əslində nə qədər reallıqdan uzaq olduğunu anlayırlar və bununla da uşaqda özünü qiymətləndirmə səviyyəsi qalxır. Biraz əvvəl qeyd etdiyim kimi, həyəcanlı uşaqlarla aparılan üçüncü istiqamət onlarda əzələ gərginliyinin çıxarılmasıdır. Uşağın əzələ gərginliyini çıxarmaq üçün onun belini, ayaqlarını, əllərini, barmaqlarını masaj etdirmək, yatmazdan əvvəl isti vanna qəbul etdirmək tövsiyə olunur. Hörmətli valideynlər, övladlarınızla tez-tez onların qalib gələcəyi oyunlar oynayın. Onları başqa uşaqlarla deyil, özləri ilə müqayisə edin. Öz sözlərinizdə və hərəkətlərinizdə inamlı olun ki, onlara da özünə inamda nümunə olasınız.
Dikkatiniz için teşekkür ederim.